Ülvi Həsənli və Sevinc Vaqif qızının həbs müddəti daha 3 ay uzadıldı. ABŞ, Qətər və Misir qəzadakı atəşkəs təklifinə Həmasın reaksiyasını qiymətləndirir. Sorğu, qlobal miqyasda Biden Trumpdan daha yüksək reyting qazanıb. İndi isə daha ətraflı. Abzas Medianın direktoru Ülvi Həsənli və baş redaktoru Sevinç Vaqif qızının həbs müddəti daha 3 ay uzadılıb. Bu barədə vəkil Elçin Sadıqov Amerikan Səsinə məlumat verib. Onun sözlərinə görə, iyunun 12-sində Xətai rayon məhkəməsində keçirilən prosesdə istintaq orqanının həbs müddətlərinin uzadılması ilə bağlı təqdimatına baxılıb və təmin edilib. Vəkil qeyd edir ki, Sevinç Vaqif qızı məhkəmədə bildirib ki, o təcridxanada digər saxlanılan qadınların təhqirə və zorakılığa məruz qalmaları ilə bağlı halları ictimailəşdirdiyi üçün ailəsi ilə telefon danışıqlarına qadağa qoyulub. Baş redaktor Azərbaycanın İnsan Haqları üzrə müvəkkilinin təcridxanaya gəlməsini tələb edib. Bununla bağlı hələlik Azərbaycan Ədliyyə Nazirliyinin penitensiar xidmətindən və ombudsman aparatından şərh almaq mümkün olmayıb. Ülvi Həsənlinin vəkili Fəxrəddin Mehdiyev Amerikanın səsinə deyib ki, müdafiə elədiyi şəxs barədə həbs müddətinin uzadılması qanunsuzdur və bu cinayət işi üzrə maddə əsaslar mövcud deyil. Onun sözlərinə görə, məhkəmədə Ülvi Həsənli həbsinin jurnalist fəaliyyəti ilə bağlı olduğunu bir daha qeyd edib. Vəkillər apellyasiya şikayəti verəcəklər. Penitensiar xidmət isə qeyd edir ki, bu iddialar tam əsassızdır. Bakı İstintaq Təcridxanasında həbsdə saxlanılan, həssas kontingentə aid olan qadınların nəinki son günlər, eləcə də son bir il ərzində rejim qaydalarının pozuntusuna görə cəlmə otağına keçirilmə faktları qeydə alınmayıb, penitensiar xidmət bildirir. Qeyd olunur ki, Bakı İstintaq Təcridxanasında saxlanılan şəxslərin şəxsi təhlükəsizlikləri təmin edilir. Hüquq və qanuni mənafiələri qorunur, işçi heyəti və həbsdə saxlanılan digər şəxslər tərəfindən onlara qarşı təzyiqlərə, işgəncələrə və qeyri-insani rəftara yol verilməyib. Yerli və beynəlxalq hüquq müdafiə təşkilatları tərəfindən aparılmış qəfil yoxlamalar və monitoring zamanı da bu kimi hallar qeydə alınmayıb, deyə sorğuya cavabda qeyd olunub. ABŞ dövlət katibi Antony Blinken çərşənbə günü Qətərin baş naziri ilə görüşüb. Görüşdə Həmasın atəşkəs planına reaksiyası qiymətləndirilib. Ağ Evin Milli Təhlükəsizlik Kommunikasiyaları üzrə müşaviri John Kirby jurnalistlərə bildirib ki, Həmas cavabını çərşənbə axşamı Qətər və Misirə çatdırıb. ABŞ cavabın Qazadakı Həmasın ali lideri Rəhiyə Sinvar ilə razılaşdırıldığını güman edir. Kirby danışıqlar prosesinin pozulması riskini əsas gətirərək məsələnin detalları barədə məlumat verməkdən imtina edib. Burada çox şey var, çox şey təhlükə altındadır və ən azı əslində ən vacibi bu girovların və onların ailələrinin həyatıdır, deyən Kirby əlavə edib ki, nə dediyimizə və necə dediyimizə çox-çox diqqət etməliyik. Həmas və ondan daha kiçik qrup olan İslami Cihad militantları bildirir ki, onlar müharibənin tamamilə dayandırılmasına üstünlük verərək razılığa gəlmək üçün müsbət rəftar etməyə hazırdırlar. Həmas rəsmisi deyib ki, Həmasın cavabı qrupun mövqeyini bir daha təsdiqləyir ki, istənilən razılaşma siyanistlərin xalqımıza təcavüzünə son qoymalı, İsrail qüvvələrini oradan çıxarmalı, qəzanı yenidən qurmalı və ciddi məhbus mübadiləsi razılaşmasına nail olunmalıdır. ABŞ prezidenti Joe Biden atəşkəs təklifinin detallarını hələ bir neçə həftə əvvəl açıqlayıb. Biden və digər ABŞ rəsmiləri dəfələrlə razılaşma barədə vurğulayıb ki, bu İsrailin təklifidir. Blinken çərşənbə axşamı bildirib ki, İsrailin baş naziri Benjamin Netanyahu sazişə sadiqliyini bir daha təsdiqləyib. Bununla belə razılaşma barəsində potensial mübahisə məqamları qalmaqdadır. Həmasın İsrailin qəzadakı qüvvələrini geri çəkməsini tələb etməsi və İsrailin Həması məğlub etmək və militant qrupun İsrailə qarşı gələcəkdə hər hansı bir hücum təşkil edə bilməməsini təmin etmək məqsədinə sadiq qalması da daxil olmaqla hələ də bəzi potensial mübahisələr var. 3 fazalı atəşkəs təklifi ilkin mərhələdə döyüşlərin dayandırılmasını, qəzadan bəzi girovların azad edilməsini, İsrail tərəfindən saxlanılan Fələstinli məhbusların azad edilməsini, Fələstinlilərə humanitar yardımın artırılmasını, İsrail qoşunlarının çıxarılmasını tələb edir. İkinci mərhələ Qəzada bütün digər girovların azad edilməsi və İsrail qoşunlarının Qəzadan tam çıxılması müqabilində hərbi əməliyyatların daimi dayandırılmasını nəzərdə tutulur. Son mərhələ İsrailin 8 aylıq bombardmanları nəticəsində çoxu viran qalmış Qəzza zolağının çox illik yenidən qurma planına əhatə edir. Bu, həmçinin Qəzzada hələ də ölən girovların qalıqlarının qaytarılmasını təmin edəcək. Bununla belə, İsrail ordusu çərşənbə günü Qəzza zolağının mərkəzinə və eləcə də cənubundakı Rəfah şəhərinə qurudan və havadan hücumlar həyata keçirdiyini bildirib. İsrail həmçinin Hizbullah militantlarının ölkənin şimalına 150-dən çox raket atmasından sonra Livanın cənubundakı hədəfləri vurduğunu bildirib. Hizbullah bildirib ki, hücum İsrailin çərşənbə axşamı onların yüksək rütbəli komandirini öldürməsinə cavab idi.
Dünyaya baxış proqramını izləyirsiniz. Pew Araşdırma Mərkəzinin son sorğularına əsasən, ABŞ prezidenti Joe Biden dünya miqyasında sabiq ABŞ prezidenti Donald Trump'dan daha müsbət reyting alıb. Yanvarın 5-dən mayın 21-dək 34 ölkədə ABŞ daxil olmaqla 40,566 nəfər arasında aparılan sorğu Bidenin dünyada doğru şey edəcəyinə inamın 43%-ni göstərib. Trump üçün bu göstərici 28%-dir. Sorğuda iştirak edən insanlar 24 ölkədə Trump'dan daha çox Biden arxayın olsalar da, keçmiş prezident Macaristan və Tunisdə lider olub, qalan 8 ölkədə ciddi fərq olmayıb. Hər iki şəxs Filippində ən yüksək etimad reytinglərini alıb. Biden 77%, Trump isə 68% toplayıb. Bununla belə Bidenin reytingləri keçən ildən bəri pisləşib. 21 ölkədən 14-ü bu il Bidenə 2023-cü illə müqayisədə daha aşağı etimad reytingi verib. 34 ölkə Bidenin müharibəni idarə etməsini orta hesabla 57% bəyənməyib. Sorğu Biden müharibəni bitirmək təklifini açıqlamadan əvvəl aparılıb. Məlumatlar həmçinin göstərir ki, sorğu keçirilən bir sıra ölkələrdə kişilər qadınlardan daha çox Trumpa güvənir. Lakin hesabatda qeyd edilir ki, qadınlar bu suala ümumiyyətlə kişilərə nisbətən daha az cavab verib. Hər iki siyasi xadim üçün azalma tendensiyası nümunəvi bir demokratiya kimi ABŞ-a inamın azalması ilə bağlıdır. Hesabatda deyilir ki, sorğunun keçirildiyi bütün ölkələrdə hər 10 respondentdən 4-ü hesab edir ki, ABŞ bir vaxtlar qlobal miqyasda demokratiya nümunəsi olsa da, bu artıq belə deyil. Yaxın Şərqdə və Avropada müharibələr, eləcə də ABŞ-ın Çinlə rəqabəti noyabrda keçiriləcək prezident seçkilərində kimin qalib gəlməsindən asılı olmayaraq diplomatlar üçün əsas məsələlər olaraq qalmaqdadır. Ətraflı son reportajımızda. 2025-ci ili təsəvvür edin. Qəzada daimi atəşkəs hələ də əl çatmaz ola bilər. Ukraynada müharibə hələ də alovlanır. Çin isə təhlükə olaraq qalmaqda davam edir. Joe Biden və ya Donald Trump prezident seçkilərində qalib gəlsə də, bu problemlər qalacaq. Bidenin ikinci dövr xarici siyasəti onun birincisi ilə eyni prinsiplərə, qlobal liderliyə və çox tərəfliyə əsaslanacaq. Birləşmiş Ştatlar rəqabət aparacaq, güclü şəkildə rəqabət aparacaq, dəyərlərimiz və gücümüzlə liderlik edəcək. Biz müttəfiqlərimizin və dostlarımızın müdafiəsini qalxacaq. Üstəlik, rəhbərliyin təkmilləşdirilməli olduğuna inandığı bir sahəyə də diqqət. Konqres ilə böyük bir təşəbbüs inkişaf etməkdə olan dünya üçün resursların açılması vədini həqiqətən yerinə yetirməyə yönəlmişdir. Bu, ABŞ-ın borcdan xilas etmə proqramları, çox tərəfli bank islahatları və bütün dünyada müxtəlif infrastruktur layihələri üçün daha çox investisiya yatırması deməkdir. Məqsəd Zambiya, Kongo Demokratik Respublikası və Angolanı birləşdirən Lobito dəhlizi kimi dünya üzrə müxtəlif dəhliz layihələrini dəstəkləməklə Çinin qlobal inkişaf təşəbbüsünü geri çəkməkdir. Biz nəinki təmiz enerji təchizatı zəncirimiz üçün daxil olmaları təmin etmək üçün nəqliyyat potensialı yarada bilərik. Həm də malları bazara çıxarmaqla Afrikanın geniş kənd təsərrüfatı potensialını aça bilərik. Həmçinin bu sahədə rəqəmsal transformasiyanın kilidini aça bilərik. Trump qalib gələrsə, beynəlxalq inkişafa o qədər də diqqət ayrılmayacaq. Amerikanı əvvəlkindən daha zəngin və təhlükəsiz, daha güclü, qürurlu və gözəl et. Düşünürəm ki, bununla bağlı son şansımız var. Trumpın məftun edici, öncə Amerika ifadəsi olsa da, bu onun xarici siyasətinin təcridçi olduğu demək deyil. Merkantilist, əlbəttə. Transaksiyacı, bəli. Ancaq düşünürəm ki, onun xarici siyasətinin ən maraqlı tərəfi ABŞ-ın güc alətlərinə dair baxışının fərqli şəkildə istifadə olunması dərəcəsidir. İsrailə sarsılmaz dəstək, Ukraynaya şərti yardım və Çinlə güclü rəqabət. Bunlar Trumpla bağlı. Öncə Amerika Siyasət İnstitutunun ikinci müddət üçün xarici siyasət prinsipləridir. Bu, hər bir öncə Amerika administrasiyasının məşğul olacağı üç sahədir və o, güc vasitəsilə sülh yanaşmasını sınaqdan keçirməli olacaq. Noyabr ayında kimin qalib gələcəyi bilinməsə də, xarici siyasətinin həllici amil olmayacağı məlumdur. Sorğular göstərir ki, Amerikalıların əksəriyyəti ABŞ-ın xaricdəki fəaliyyətindən daha çox inflyasiya, iqtisadiyyat və miqrasiya eləcə də cinayətlə maraqlanır. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan Səsinin proqramlarını amerikansesin.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın Səsi azad mətbuata çıxışı məhdud olan auditoriya informasiya çatdırmaq üçün
bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikan səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.